Salam müasir Azərbaycan gəncləri. MAQ-ın yeni buraxılışında xoş gördük hərinizi. Böyük şəxsiyyətlər yaşamasaydı, bəşəriyyətin tarixi təsəvvürə gəlməz dərəcədə kasıb və maraqsız olardı. Çünki tarix özünü yaratdığı şəxsiyyətlərin ideyaları və əməlləri üzərində bərqərar tutur. Bizə müstəqil və geniş imkanlarla dolu bir Azərbaycan bəxş ediblər. Azərbaycan dövlətçiliyinin söykəndiyi ən təməl prinsiplər isə Heydər Əliyevin adı ilə bağlıdır. Bugün 10 may, Ulu Öndər Heydər Əliyevin 99-cu il dönümüdür. Bəli, birazdan qonaqlarımız olacaq və biz onlarla birlikdə Ulu Öndərlə bağlı şirin xatirələrdən danışacağıq. Bəli dostlar, studiyamızın qonağı, bütün dövrlərin ən fərqli rejissoru, dəyərli ustad Vaqif Mustafayev. Vaqif müəllim, xoş gördük sizi. Salam. Bugün ümumi lider Heydər Əliyevin adı olmasının 99-cu il dönümüdür. Belə bir gündə sizi studiyamızda görməkdən xoş duyuruq. Ümumiyyətlə, Vaqif müəllim, sizin fikirlərdir bunlar ki, mən istəyirəm, siz Heydər Əliyev yazılmamış romanların, çəkilməmiş filmlərin qəhrəmanıdır. Bizə maraqlıdır ki, hansı müşahidələrinizə əsasən belə bir fikrə gəldiniz? Bilirsiniz, mən ondan başlamaq istəyirəm ki, mən ümumiyyətlə belə bir fikrim yox idi ki, hansısa belə sənədli film çəkim ümumiyyətlə. Çünki mən Moskvada bitirmişəm bədii filmlər üzrə. Və bilirsiniz, mən birinci filmi çəkəndən sonra Moskvada və başqa yerlərdə mənə təkliflər gəlirdi nədənsə. Kimin haqqında film çəkim? Məsələn, Yahudi aktoru Mikhail haqqında Moskvada mənə təklif oldu. Hansı ki, Stalin tərəfindən güllələnmişdi. Mən təbii ki, qaçdım bu məsələdən, çəkindim bu məsələdən. Sonra bir müddətdən sonra, deməli, bu taleyin ironiyasıdır, həmin o Stalin haqqında, hansı ki, Mikhoyosi güllələtirmişdi, onun haqqında 3 seriyalı film. Mən ondan da, deməli, çəkindim qırağa. Çünki mən deyirdim ki, mən yox, mən sənədi film çəkməyəcəm. Nə Fidel Castro haqqında, nə kimin haqqında. Və elə oldu ki, 93-cü ildə bizim Ulu Öndərimiz ikinci dəfə hakimiyyətə gəldi. Və mən, deməli, nə tər deyimsə, başladım müşahidə etməyə, başladım belə baxmağa və məni çox maraqlandırdı. Bu şəxsiyyət məni çox maraqlandırdı və mən başladım bu obraz haqqında düşünməyə, özümdən asılı olmayaraq. Və yadıma düşdü 70-ci illər, 80-ci illər, deməli, onun hərəkətləri, onun kütlə qarşısında çıxışı və mən yadıma düşdü bir mənim, deməli, qeydim o vaxtları, hələ ki, gənc olaraq fikir vermişdim ki, o kütlə qarşısına çıxanda o hər birini görürdü. O kütləni ümumi görmürdü, o hər bir insanı görürdü. Bax, bu məni çox o vaxtları təəccübləndirmişdi və bu və digər mənim müşahidələrim, mənim bax, bu obrazı izləməklərim gətirdi ona çıxartdı ki, mən 4 film çəkdim. Və operator Lomera Xulidiyani, mərhum operator, məşhur operator onunla bir yerdə və filmləri göndərdim Heydər Əliyevə. Bir müddətdən sonra dəvət gəldi ki, o görüşmək istəyir mənimlə və mən özümlə Lomeri də apardım, Lomera Xulidiyanini. Və bu görüş çəkilmişdi, televiziyalarda göstərilmişdi, filmləri bəyəndiyini bildirdi. Və orada mən məsələ qaldırdım ki, deməli, mən hesab edirəm ki, Heydər Əliyevi Kremlindən kənarlaşdırılması bu paxıllığın nəticəsində baş verir də, Mikhail Qarbaçov tərəfindən. Və dedim ki, mən bununla məşğul olmaq istəyirəm. O dedi, sən necə məşğul olacaqsan bununla? Dedim ki, mən gedəcəm Mikhail Qarbaçovdan, bunu soruşacam. Dedi, axı, sən bu öhdəçilik götürürsən bu oyunu var, deyir. Bəli, o tarixi müsahibə. Bəli, bəli, bəli. Bax, bunlar hamısı, deməli, gətirdi, ona çıxartdı ki, deməli, mən dedim ki, edəcəm. Və sonra, deməli, bu 4 film idi. Sonra mən o filmi çəkməkdən qabaq 3 il keçdi, yəni 3 il mən çalışdım ki, Qarbaçovla görüşüm və bu ərəfədə deməli mən 5-ci və 6-cı filmləri çəkdim, deməli Tale filmi və Əsil Məhəbbət haqqında. Filmin qəhrəmanı elə, nə tər deyim sizə, görkəmli bir şəxsiyyətdir, elə daxili azadlıqla, qeyri-adi daxili azadlıqla öz şəxsiyyətini danışır ki, mən özüm də indi baxanda bilirsiniz, mən belə, bax, belə baxıram da buna. İnsanlar var ki, cəmaat içində, xalq içində bir cürdür, məsələn, evdə başqa cürdür. Amma Heydər Əliyev evdə də belə idi. Bilirsiniz, o, məsələn, mən görmüşəm, o necə bağbanla danışır, necə evdəkilərlə danışır. Hamı ilə ayrı bir səhəndir. Hamı ilə, bilirsiniz, elə danışır ki, nəyə ki sözü deyir, həm də istiqamət verir. Və mən bu filmləri çəkərək, təkcə ilə, deməli, film çəkmirdim də, mən həmi də öyrənirdim. O şəxsiyyəti də öyrənirdim. Ümumiyyətlə, həyat dərsi də keçirdim mən. Vaqif Məmələ, arxada hazırda bizim monitorda da sizin Əsil Məhəbbət filmi gedir. İstədik, bu filmin də tarixçəsində sizinlə birlikdə qısa nəzər salaq. Bilirsiniz, bir gün mən dəvət aldım Ulu Öndər tərəfindən ki, gəlim çəkilişə və məni çox sevindirdi. Dedi ki, şəxsi həyatımı danışacağım. Və mən deməli, nəyə ki gəldim, mən
Qaçma, mən uçdum. Mən uçdum, gəldim, deməli, doğrudan da o qeyri-adi şəxsi daxili azadlıqla, deməli, öz şəxsiyyət, bütün nüansları hamısını danışdı. Və onun danışığında mən bir fikir verdim ki, çox dramaturji danışır. Bəli. Yəni, bunun danışığının söhbətinin əvvəli var, ortası var, kulminasiyası var, sonu var. Və bu filmi çəkdim. Filmi çəkdim və sonra mən xatırlayıram ki, dedim ki, Heydər Əliç, bəlkə filmi baxasız ki, mən dedi, yox, sən onu göstər, mən sənə inanıram. Və mən onu nəinki burada göstərdim, hətta apardım deməli müxtəlif beynəlxalq festivallara və onlardan biri də Avrasiya Teleforumu, orada Grand Prix mükafatı aldı bu film və ikinci xüsusi mükafat səhniyə çıxdı Aleksandr Menin qardaşı, o güllələ vurmuşlar, o, onun qardaşı və o mənə deməli Moskva vilayəti qubernatoru Gromov, Boris Gromovun adından deməli, xüsusi mükafat verdi və deməli, bundan bitmədi mükafatlar. Deməli, sonra 2002-ci ildə avqustun 2-sində burada kino günü idi və sarayda, indi Heydərin adını daşıyan sarayda özü də gəlmişdi və orada akademik Nikolayev sivilizasiya deməli, proqramı var, proyekti var, var idi Moskvada. Onun baş deməli, redaktoru, həm də akademik Nikolayev və Ruzin, Avrasiya Teleakademiyasının prezidenti. Onlar ikisi mükafat verdilər sənədi filmlər tarixində. Məncə ilk dəfədir, sənədi filmin qəhrəmanı mükafat alsın. O uğur məndən irəli gəlmir, bilirsiniz. O uğur qəhrəmanın özündən irəli gəlir. Deməli, mən niyə görə maraqlandım, niyə görə bundan qabaq, deməli, mən istəmirdim sənədi filmlər çəkim, amma Heydər Əliyev haqqında başladım çəkməyə. Çünki bu insanın, deməli, həyatında mən gördüm ki, bir neçə qəhrəmanın həyatında yerləşən, güclə yerləşən dramatik şəraitlər var. Görün, deməli, Dövlət Təhlükəsizlik Komitəsində işlər dövrü nə qədər, deməli, Azərbaycana xeyir gətirdi. Dissidentlər olmadı Azərbaycanda, hamını xilas elədi. Sonra birinci katib olanda 69-dan, deməli, 82-ci ilə qədər Azərbaycanı necə inkişaf elətdirdi, çıxartdı respublikalar arasında birincilər sırasına. Sonra, deməli, Moskva dövrü 82-87-ci ilə qədər, deməli, Moskvada 19 nazirlik və komitəyə rəhbəri edirdi, 19. Onların içərisində kino komitəsi də var idi. Esseri Dövlət Kino Komitəsi. Ona da rəhbəri edirdi Heydər Əliyev. Amma mən istərdim sizə müxtəlif auditoriyalarda necə münasibət deməli, yaranırdı da. Məsələn, obrisi film, Bir Həsədin Tarixi. Bəli. Hansı aradakı Qarbaçovu çəkmişəm. Heydər Əliyev və Qarbaçov, bəli. Bəli. Deməli, bax, o filmi mən göstərmişəm, yenə də o da Grand Prix aldı Moskvada, Avrasiya Teleforumunda. Və deməli, mən bundan sakitləşmədim, apardım deməli Yekaterinburg'a. Orada da çox nüfuzlu bir festival keçir həmişə, hər il. Deməli, Sənədi Filmlər Festivalı. Və orada görkəmli Rus rejissoru Gleb Panfilov, dünya səviyyəli rejissordur da, o jürinin sədri idi. Və orada film nümayiş olunurdu açıq deməli zalda. Özdə bir 3000-3500-ə qədər adam orada yerləşmişdi. Özdə jüri də əyləşirdi tamaşaçılarla. Nəyə görə ki, reaksiyaları görsünlər və orada qeyd eləsinlər. Və orada olan reaksiya deməli Heydər Əliyevin sözlərinə, onun düşüncələrinə jürini valeh elədi və orada da mənə baş mükafat verdilər. O tamaşaçıların reaksiyasına görə. Məsələn, orada bir yer var, deyir ki, İlham Əliyev bizim prezidentimiz. Deməli, orada deyir ki, onu o vaxtları Heydər Əliyevi kənarlaşdıranda Kremldən ona qarşı da, deməli, qərəzli hərəkətlər edirdilər və onu dərs dediyi GİMO-dan kənarlaşdırdılar. Sonra Qarbaçov orada, deməli, çıxır və deyir ki, mən bundan xəbərim yoxdur, mən bunu bilmirəm, bu belə idi ya, belə deyirdi. Bir qadın qalxdı tamaşaçılar arasında, özdə xalq arasında olan qadınlar var, o Arenburg başına dəsmalı da taxıb. Çıxdı, qalxdı, dedi ki, yalan deyir, deyir Qarbaçov. Yəni, öz əhalisi belə Qarbaçovun bu ədalətsizliyi mən sizin filmini görüb dilləndilər. Da, Rusça dedi, davriotom, yalan deyir o. Jüri də bunu qeyd elədi ki, tamaşaçılarda deməli belə bir diri bir reaksiya var. Bir təlatüm yarada bilirdi, yəni. Bəli, bəli, bəli. Film ki, 2 Grand Prix aldı Rusiyada. Bax, o Heydər Əliyevin qələbəsi idi. Vaqif bəy, mənim yox. Bəli, çəkdiyiniz filmlər Heydər Əliyevdən həm bizə, həm sizə, həm də ümumiyyətlə bütün Azərbaycan xalqına bir yadigardır. Bizə maraqlıdır ki, Ulu Öndərdən, bəs Vaqif Mustafayevə məxsusi olaraq yadigar qalan nəsə var?
Var, bəli, bəli. Deməli, həmin o film avqustun 2-si 2002-ci ildə deməli nümayiş olunurdu Bir Həsədin Tarixi və filmin nümayişindən qabaq Heydər Əliyev mükafatlandırıldı. Və mən fikir verirdim Heydər Əliyevə, o çox o qədər xoşbaxt idi o məqamda, o mükafatı alanda da. Və film nümayiş olundu. Heydər Əliyev əyləşmişdi, iki nəfər qonaq Moskvadan gələn o mükafat verən akademiklər və ondan sonra da mən əyləşmişdim. Və film bitəndən sonra belə bir avasiya başladı zalda, belə bir əl çaldılar və Heydər Əliyev qalxdı, əlini uzatdı mənə, mənə tərəf. Mən əlimi uzatdım, oradan dartdı məni özünə tərəf və bağrına bastı və dedi, çox sağ ol. Bax, bu mənim üçün deməli ən böyük bir mükafatdır, o çox sağ ol sözü. O mənə deməli, əməkdar incəsənət xadimi vermişdi, sonra şöhrət ordeni vermişdi. Sonra onun davamçısı, möhtərəm prezidentimiz İlham Əliyev şərəf ordeni, xalq artisti şərəf ordeni deməli. Yəni, bu hamısı Heydər Əliyev qurduğu, bax bu ab-ı havadır, bax bu nətər deyim sizə, bax bu nətər deyim, həyatdır. Və deməli bir şey də deyim sizə, o dərəcədə profesional insan idi ki, məsələn onunla işləyəndə, o dönüb olurdu sənin həm müəllifin, sənin həmkarın. Bilirsiniz, elə bil ki, iki nəfər bir əsər üzərində işləyir. İnsan hansı sayədə çalışırsa çalışsın, kim olursa olsun, onda yaradıcılıq olmalıdır daxilində. Onda o sizi başa düşə bilər. Heydər Əliyev məni başa düşürdü. Mən də onu başa düşürdüm. Çünki hər ikiniz də yaradıcı. Və mən xoşbəxt insanam ki, mən bax, belə gəldim, dənətərdim, tanış oldum, çıxdım, bax, bu obrazı gördüm və onu bacardığım deməli, dərəcədə ekranlaşdırdım. Yəni, demək istəyirəm ki, bilirsiniz, belə şəxsiyyət dünyada, dünyada ikinci olmayıb. Olmayıb. Və mən doğrudan da, nətərdim, niyə belə sevinclə, niyə belə həyacan da məndə indi var. Deməli, çünki bu Azərbaycanı da özü də bunu bəyan etdi. Özü də bunu bəyan etdi. Nəyə görə? Mən elə gəlir ki, əgər o bildirdi ki, mən azərbaycanlıyam ki, siz də özünüzü azərbaycanlı hiss edin. Təbii ki, bəlkə. Hiss edin. Və bax, bu sözlərdən, bax, bu sözdən sonra deməli, gəldi, çıxdı ümumi deməli, bax, bu vətən sevgisi. Bəli. Sözdə, yəni sözdə, kağızda yox, həyatda və səmimi vətən sevgisi, hansı ki, qələbəyə gətirdi, çıxartdı. Təbii ki, bəli. O vətən sevgisi nəsində insanların həm də qəlbinə bir toxum kimi yerləşdirə bilmişdi öz lideri bacarığı ilə. Bəli, o sözlər onu da mənası oydu. Təbii ki, mən azərbaycanlıyam. Yəni, şəxsi nümunə və fəxr eləyirəm də. Bilirsiniz, ona görə insanlar başladı düşünməyə ki, bu elə-belə söz deyildi. Bu, niyə bu deyildi? Və insanlar küçələrə çıxdı, küçələ qələbə. Yadızdadır müharibə insanlar çıxdı və vətən sevgisi gətirdi, qələbiyyə çıxartdı. Və insanlar getdi öz vətənləri uğrunda mübarizə apardı və ona görə vətən müharibəsi. Təbii ki, böyük vətən müharibəsi. Bəs, Vaqif müəllim, biz gənclərə maraqlıdır. Ümumiyyətlə, Heydər Əliyevin gənclərlə, uşaqlarla bağlı bayaq da qeyd elədiyim kimi münasibəti bir qədər fərqli idi. Siz özünüz şəxsi təcrübənizdən onun gənclərlə bağlı fikirlərini, münasibətini bəlkə bizə danışasınız. Çünki bizə maraqlıdır. O, çox böyük insan sevən idi, insan pərvər idi. Təbii ki, gəncləri əlbəttə hesab edirdi gələcəyimizdə, bizim gələcəyimiz gənclərdir. Hətta bu filmdə də Stalin haqqında danışanda deyir ki, siz gəncsiniz, deyir, sələ bilmirsiniz. Ki, Stalin o vaxtları, nə bilim, hamı ağlayırdı Stalin öləndə. Bax, burada da səslənir o sözdə. Yəni, incə yanaşırdı gənclərə, sevgi ilə. Elə bil ki, hamı bütün gənclər elə bil bunun övladlardır. Bilirsiniz, bax, belə yanaşırdı. Biri var ki, ümumi gənclərə, bir də var ki, hər bir gənc övlad idi onun üçün. Və ona görə də məsumi lider hər zaman vurğulur ki, mənim ən əziz neymətim Azərbaycan uşaqlarıdır və gənclərdir və mən gələcəyi, böyük Azərbaycan gələcəyini bu gənclərə ümidim bəsləyirəm və biz də bugünkü gündə məhz ümumi liderin etimadını və bizə olan inamını doğrultmağa çalışırıq gənclər olaraq. Vaqif müəllim, çox sağ olun belə bir gündə bugünkü buraxışımızda bizdən iştirak elədiniz. Bəli, sizin xatirələrinizi Heydər Əliyevin təbii ki, çoxdur və biz danışsaq bu xatirələrdən gələk saatlarca, günlərcə danışaq, amma əfsus olsun ki, verilişimizin vaxtı məhdud diyyət azdır. Bir daha təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Dostlar, studiyamızın növbəti qonağı Heydər Əliyevin şəxsi fotoqrafı Rafiq Bağırov. Rafiq, mən xoş gördük sizi. Təşəkkür edir dəvətimizi qəbul etdiyiniz üçün. Ümumiyyətlə, bizə maraqlıdır ki, sizin Heydər Əliyevin
fotoğrafı olmaq mərhələsi, o seçim anı necə oldu? Bir neçə yerdə bu barədə danışmışsınız, istəyirik bizə də danışasınız. 93-cü ildə mənə təklif olundu ki, o vaxtı Ali Sovetin sədri Heydər Əliyev prezidentliyə namizədlik vermişdi və onu bilirsiniz, təbliğat mərhələsində şəkilləri lazım idi. Bəli. Və mənə təklif olundu ki, bu şəkilləri mən çəkim. Çünki Azərbaycanda demək olar ki, ən yüksək səviyyəli fototexnika məndə idi. Ancaq mən heç vaxt özümü professional saymırdım. Mən demək olar ki, özüm üçün. Bəli, həvəskar bir qədər. Bəli, həvəskar. Çünki bu həvəs mənim atamdan yadigar qaldı. Atam da mənim jurnalist idi. O vaxtı Elm və Həyat jurnalının baş redaktoru idi. Evdə çıxardırdı. Mənə çox böyük həvəslə mən bu sənəti öyrənməyə başladım. Məni yola gətirdilər. Mən razılaşdım və onun şəklini Ali Sovetdə çəkdim. Təxminən bir 3 saat, 4 saat ərzində. Sonradan mən o kontrol şəkillərini təqdim elədim. Bu şəkillərin İçindən bir 30-a yaxın şəkil seçildi və dedilər ki, böyük bir ölkədə çap eləməlisən, gətirməlisən. Çap elədim və mənə dedilər ki, Sabah Heydər Əliyev bu şəkillərə baxmalıdır, sən də orada olmalısın. Səhərsi gün o şəkilləri stolla düzmüşdülər və Heydər Əliyev daxil oldu, hər bir şəkilə bir-bir belə baxdı. Baxdı, axırıncı kadra baxandan sonra mənə tərəf döndü, dedi ki, sən mənimlə işləyəcəksən. Və o an, o cümlə. Ağa, mən o vaxtı Azərbaycan televiziyasının ən böyük sexi olan kino foto materialların aydınlaşdırma sexinin rəisi idim. Mən də istər-istəməz dedim ki, axı, mən işləyirəm. İkinci dəfə mənə dedi ki, sən mənimlə işləyəcəksən. Başladım işləməyə. Elə sabah bürsüyüm belə gəldi. 10 il mən oynan, hər gün demək olar görüşürdüm, hər gün. Rafiq əm, arxada monitorda məhz Heydər Əliyevin şəkilləri göstərilir. İstərdik sizlə birlikdə gəlin, qaydaq o illərə, bir nəzər salaq, bizə məhz bu şəkilləri şərh eləyərdiniz. Məsələ, bu şəkil, bu şəkil mən var. Sizə deyim, biz Amerikada olanda xəbər gəldi ki, Heydər Əliyevin nəvəsi olub, dünyaya gəlib və ondan bir 3 gün, 2 gün sonra biz Amerikadan qaydanda, Londonda qısa müddətdə orada vaxt keçirdik. Bəli. Və bu qısa müddətdə Heydər Əliyev mən də orada olmaqla o həmin xəstəxanaya getdi, doğum evinə getdi Londonda. Və bax bu şəkili görürsüz, orada bu qaldırdı, balaca uşağı qaldırdı və dedi ki, mən bunun adını Heydər qoyuram. Bu mənim yaddaşımdadır. Demək olar ki, bu balaca Heydərin ilk şəklini çəkən mən olmuşam. Bəli. Bu portret silsiləsi idi. Demək, 1999-cu il idi demək olar. Deyəsən. O mənə 8 saat vaxt ayırdı. 8 saat. 8 saat. Bütün o portretləri ki var. Bilirsiniz, bunu məsələn kostyumdan keçirdi, frakdan keçirdi o birisinə, hamısını 8 saat vaxt ayırdı. O da bilirdi ki, bu tarixi bir şəxsiyyət olduğuna görə belə bir kadrlar lazımdır. Bəli. Bilirsiniz, indiyənəcən bu kadrların hamısı, məsələn, mən görürəm, mən sevinirəm nəyə görə? Hər bir sənətkar sevir ki, öz işini haradasa görsün. Bəli. Demək olar ki, bütün kitablarda, bütün kabinetlərdə, məsələn, küçədə məsələn, görürsünüz, böyüdülmüş halda, onu görəndə bir adam sevinç hiss edir ki, bu sənin çəkdiyin şəkildir. Bəli. Çoxdur, orada mən təxminən 300-ə yaxın şəkil çəkdim. Ancaq indi seçmədi, bilirsiniz, mənim özümün, açığın deyim, gizli arxivim də var. Hətta. Bəli, bəli. Bu Yaponiyadır. Bu kadr Yaponiyada çəkilib, geyişi.
geyşalar. Bu şekil biz Amerika'da çekilip, Blue House deyirlər, ağ evle karşı evde olan bir kadırdır. Bu necədir? Bütün SSR'nin prezidentlerinden yegane şəxs idi ki, məsələn, bu binada o iki gün kaldı. Blue House. O nə idi? Amerikan prezidentleri seçiləndən sonra and içənə qədər bu evdə yaşayırlar. Bəli. O and içəndən sonra köçürlər. Orada heç kimin ixtiyarı yoxdur. Görürsün, o necə böyük bir şəxsiyyətdir ki, ona o iki gün bu evdə qaldı. Bəli. Rafiq müəllim, biz hazırda sizin albumu da görürük. İstərdik bu album barədə bizə məlumat verəsiniz. Bu çox bir maraqlı bir albumdur. Bir dəfə məni çağırdı və dedi ki, İcazənizlə mən onu gətirmək buyuruz, istəyirəm. Teşekkür edirəm. Günlərin bir günü mənə dedi ki, sən mənim bütün tədbirlərimdə olursan, ev şəraitində, hər yerdə sən mənimlə olursan, həmişə məni qalstukla, mən axı sadə həyatım da var mənim ki, onu sən nə üçün onlardan istifadə eləmirsən, bu mənə təsir elədi və başladım o sadə şəkillərini yığmağa. Və bu sadə şəkilin də biri babıdır bu. Çox nadir hallarda o istirahat edirdi. Bu Zəqülbadadır. Yığdım və bunun kontrol variantını ona göstərdim. Çox məmnun oldu. Çox məmnun oldu. Baxdı, dedi, gözəl şəkillərdir. Yaxşı eləmsən. Ümumiyyətlə, mənim işimlə razı idi. Bəli. Razı idi. Bu şəkil var idi, görürsən. Bu şəkili məndən başqa heç kim çəkməyib. Bəli. Orada 40-a yaxın fotoğraf var idi. Orada belə bir hadisə oldu. British Petroleum'un bir dənə fotoğrafçısı var idi, qız idi. Qaçdı qabağa. Amma qışqıra-qışqıra qaldı, heç kim çəkə bilmədi. Mən ondan da qabağa qaldım. Siz çəkdiniz. Çəkdim. Rafiq müəllim, ümumiyyətlə yazılarınızın birində qeyd etmişsiniz ki, Heydər Əliyevin əsəbindən məni səmimiyyətim xilas elədi. Yəni, burada nə baş vermişdi ki, Heydər Əliyev bu qədər əsəbləşmişdi? Bir neçə dəfə olub. Bir dəfə olmuyor, bir neçə dəfə olub. Ancaq birini deyim ki, sizə mənə bir tapşırıq verdi. Mən də nədənsə unutdum. Səhərsi gün məni köməkçi çağırır, deyəndə ki, prezident səni çağırır. Yadıma düşdü ki, o tapşırığı yerinə yetirməmişəm. Tez qaçdım, tez o tapşırığı bir o 20 dəqiqə, 25 dəqiqə ərzində yerinə yetirdim, gəldim otağa. Birinci söz oldu. Sən bunu havaq eləmişsən. Mən bilirdim ona. O başa düşür. Yalan danışmaq olmaz. Təbii ki, bəli. Qayıtım ki, cənab prezident, bir indi eləmişəm. Bəs mən sənə demişdim belə. Sən deyir, düz dediyimə görə mən bağışlayıram səni. Ancaq belə şeylər təkrar olunmasın. Bəli. Rafiq müəllim, ümumiyyətlə 10 il Heydər Əliyevlə birlikdə olmuşsunuz. Belə deyək də, bu 10 ilin səmimiyyətindən istərdik danışasınız. Ümumiyyətlə, Rafiq Bağırovun yanında Ulu Öndər Heydər Əliyev adı çəkiləndə ilk olaraq gözündə nə canlanır? Yəni, hansı xatirələr yadına gəlir? Bilirsiniz, məndə o qədər xatirə var ki, deyilməyənlər də maraqlıdır, deyilənlər də maraqlıdır. Bu, bəziləri elə düşünür ki, Heydər Əliyev çox qara qabaq, belə bilirsiniz. Amma həyatda o qədər bu zarafatçılı idi. O qədər zarafatçılı idi ki, bilirsiniz, düzdür, prezident biraz sərt olmalıdır. Təbii ki. Ancaq belə bir səmimiyyətli adam da çox nadir hallarda olur. Çox zarafat sevəni idi, məsələn. Qabil, şair Qabil var idi, onunla bəlkə zarafat edirdi. Heç kim deyə bilməz ki, o əzazil adam idi. O, bağışlamağı xoşlayırdı. Mən neçə dəfə olmuşam ki, böyük bir iclaslarda, görüşlərdə kimsə səhv edirdi və
Hər an onun məsələn həyatı ondan asılı idi ki, məsələn prezident nəsə qəbul edə bilər, o bağışlamağı bacarırdı. Rafiq müəllim, çox sağ olun belə bir gündə gəldiyiniz üçün və bizlə bu cür gözəl xatirələrinizi bölüşdünüz. Çox xoş oldu bizə həqiqətən. Sağ olun, var olun. Mənim üçün ən əziz neymət Azərbaycan uşaqlardır, Azərbaycan gənclərdir. Çünki mən də prezident kimi bugün Azərbaycanın böyük gələcəyi haqqında düşünürəm. Azərbaycanın gələcəyi isə Azərbaycan uşaqlarından və gənclərindən asılıdır. Bəli, bu sözlər ümumili lider Heydər Əliyevin sözləridir. O, Azərbaycan gənclərini işıqlı gələcəyin carçıları hesab edirdi. Elə məhz biz gənclərin də üzərinə düşən ən ümumi vəzifə bu inamı və bu etimadı doğrulduq Heydər Əliyev irsini gələcək nəsillərə layiqli şəkildə çatdırmaqdır. Bugünlük bizdən bu qədər dostlar. Gələn buraxılışlarda görüşənədək. Hələlik. Hələlik.